elmlə məşğul olmaq həqiqəti axtarmaq deməkdir. Elm həm də insanı mənən ucaldır. Elə insanlar var ki, nəsil-nəsil bu ucalığa doğru gedirlər. Onları tanımaq bizim borcumuzdur. Axı onların öz işığı var. Bugünkü qonağımız Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz müəllim Hüseynzadədir. Və siz bu yolu təkcə teoretik olaraq, yəni universitetə gedib gəlməmişsiniz. Sonra bununla əməli başda məşğul olmuşsunuz, illərini sərf etmişsiniz və sonra idman və birdən-birə də yağış. Birdən-birə də yağış. Hərdən həvəsim olanda şeir də yazıram. Doğrudan. Doğru qərar vermək bəzən bir yox, yüzlərlə insanın taleyini dəyişir. İnsanlar hərdən olduğu kimi görünməyə çalışmırlar, olduğundan daha yaxşı görünməyə çalışırlar. Bu isə onların iç yüzünü açır. Çingiz müəllim, bəli. Ümumiyyətlə, bax, ziyalı nəsillərə baxırsan da, yəni istər bu olsun tarixçilərimiz, ədəbiyyatçınaslarımız, riyaziyyatçılarımız, fərqi yoxdur. Bu nəsillər bir-birlərinin yolunu davam elətdirirlər. Sanki bir oğul öz atasının yolunu davam elətdirir və uğurla da o yolun davamçısı olur. Sizə də eyni hadisə sanki baş verib. Atanız da dilçi olub, siz şərqşünaslığı bitirmişsiniz, dilçisiniz. Bu gördüyümüz bu əsər necə olur ki, bax, belə davam edir? Bilirsiniz, burada bir neçə məsələ var. Əlbəttə ki, əsas məsələ mühitdir. Uşağın formalaşma dövrü, mühiti, yəni bu ailədə olan situasiyalar təsir edir. Amma məcburi deyil ki, eyni yolu bütün uşaqlar yetsin. Hə, yox, əlbəttə. Məsələn, biz dörd qardaş idik, mən ən kiçik idim. Mənim ən böyük qardaşım riyaziyyatçı oldu. İkinci qardaşım kimyaçı oldu. Üçüncü qardaşım mexanik oldu, yəni mühəndis oldu, avtomobilist idi. Mən isə atamın yolu ilə gedəsi oldu. Mən kiçik olanda, məktəbdə oxuyanda atam dərsliklər yazırdı da, ali məktəb dərsləri, dərslikləri, orta məktəb dərslikləri və dilçilikdə bilirsiniz ki, hər hansı bir dilin qanunu haqqında danışanda bədii ədəbiyyatdan misallar gətirmək lazımdır. Atam mənə tapşırırdı ki, get və deyib, filan əsərləri oxu, oradan tutam ki, mürəkkəb budaq cümləsini tap mənə, mürəkkəb hansısa cümləni və yaxud hansısa misalı tap. Məndə bu axtarışlarla dilçiliyə müəyyən həvəs yarandı. Həvəs yarandan sonra mən bir şey anladım ki, yaxşı dilçi olmaq üçün gərək müxtəlif dilləri biləsin. Neçə dil bilirsiniz bugün? Belə deyək də, bir neçə dil haqqında təsəvvürüm var. Və ona görə də mən şərqşünaslıq fakültəsinə daxil oldum, ərəb dilinə. Ərəb dilində təhsilini aldım, ərəb dilini öyrəndim və uzun müddət özümü elmə sərf elədim. Mən instruktorundan sonra akademiyada işlədim, dilçilik institutunda işlədim. Namizədli dissertasiyasını yazdım, sonra doktor dissertasiyasını yazdım. Və tali elə gətirdi ki, sonra gəldim idmana düşdüm. Çingiz müəllim, tamamilə fərqli bir sahə, tamamilə fərqli bir yol və siz bu yolu təkcə teoretik olaraq, yəni universitetə gedib gəlməmişsiniz. Sonra bununla əməli başda məşğul olmuşsunuz, illərini sərf etmişsiniz və sonra idman və birdən-birə də yağış. Birdən-birə də yağış, tamamilə doğrudur. Yəni, burada bir simvolik bir bağlantı var. Bağlantı var. İdmana mənim gəlməyim necə oldu? Mən bir müddət Prezident Administrasiyasında işləyirdim, humanitar şöbədə işləyirdim və mənim elm
mədəniyyət və idman mənim kuratorumda idi. Mən həm elmlə məşğul olurdum, həm idman da mənim kuratorum idi. Və sonra 97-ci ildə Milli Olimpiya Komitəsinin yeni rəhbərliyi seçiləndə, Can Rıxam Əliyev Milli Olimpiya Komitəsinin prezidenti seçiləndə mənə təklif etdilər ki, mən gəlim idmanla məşğul olum. Nə gözəl təşəbbüs. Və beləliklə də mən idmana gəldim, amma mən elmdən heç vaxt ayrılmadım. Ayrılmadım, yəni indi bugünə kimi də mən yəni həm dərs deyirəm, həm elmi rəhbərlik edirəm, diplomlu işlərinə, magistr işlərinə, eyni zamanda elmi işlərə də, namizədli işlərinə də rəhbərlik edirəm. Rəhbərlik etdiyiniz gənclər yəqin sizdən heç qorxmurlar, yox, sevirlər sizi. Yox, bilirsiniz, qorxmurlar, yox, də qorxmaq lazım deyil. Çünki mən həmişəm, istər auditoriyaya girəndə, dərs deyəndə, istər hansısa elmi rəhbərlik edəndə, həmişəm tələbələrimə dəstək olmağa çalışmışam. Onlar da bu dəstəyə hiss edirlər. Bəli. Mən də onu uzun illər buna əvvəl həmişə hiss eləmişəm, sizin o enerjinizdə o qədər özünü gözəl bir üzə verir ki. Və bir də Çingiz müəllim, elə ora gəlirdi bizdə. 100-ə yaxın elmi əsərləriniz var, hələ də davam edirsiniz, yazırsınız kitablar. Bundan sonra, yəni bugün elə bir fikriniz varmı ki, hansısa bir elmi düşüncələrinizlə bağlı bir kitab yazasınız və yaxud da elmi əsərlər yazan bir alim deyək. Bədii ədəbiyyat yaza bilərmi? İki sual oldu ya. İkisini də cavab verirəm. Var, elə bir istək var, elə bir arzu var. Mən deməli, öz şah əsərimi elə yazmamışam, istər dilçiliyi də olsun. Eyni zamanda qeyd edim ki, hər bir dilçi alim bədii əsər yazmağa qadirdir. Qadirdir, hə, əlbəttə. Və mən hərdən həvəsim olanda şeir də yazıram. Dördən? Hərdən həvəsim olanda hansısa bir həyatda gördüyüm bir epizodu zərəqə keçirməyə çalışdıram. Amma mən hələ nəşr olunmamışam, yəni onu stolub çıxıram. Bəs heç yaxınlarınıza, yəni oxumamışsınız o şeylərdə? Yox, yaxınlarınıza oxumamışsınız. Yoxsa onların xəbəri yəqin ki, var? Var, var. Yaxınların əlbəttə xəbəri var. Amma, bilirsiniz, o yəqin ki, məndə alimlik, belə deyək də, ədəbiyyatçılıqdan daha üstündür. Mən adətən bizim klassiklərdən şeirlər deyirəm, yəni bilir, Füzulidin çox xoşlayıram. Hüseyin Cavidi çox xoşlayıram və onları dönə-dönə oxuyuram. Nə gözəl, nə gözəl. Çingiz müəllim, yaxşı elə bir ki, artır. Bəlkə içəri keçək, həm çay içək, həm də söhbətimizi davam edək. Böyük məmnuniyyətlə. Onda gedək. Doğru qərar vermək bəzən bir yox, yüzlərlə insanın taleyini dəyişir. Odur ki, doğru yerdə doğru insanların olması mütləqdir. Çingiz müəllim, Milli Olimpiya Komitəsində məsul vəzifədə çalışırsınız və bu günə qədər Olimpiya Komitəsi çox mühüm işlər görüb ölkəmiz üçün, ölkədən kənarda. Qələbədən sonra ab-hava, əhvallar necədir və nə kimi işlər görüləcək? Ümumiyyətlə, hər zaman sizi iş başında, amma belə söhbət əsnasında danışmaq da şansım olmadığından suallarım çoxdur sizə. Buyurun, buyurun. Bütün suallara cavab verməyə hazıram. Çox sağ olun, təşəkkür edirəm. Siz gözəl sual verdiniz qələbədən sonra. Bilirsiniz, idman yarışlarında Azərbaycan idmançıları istər-istəməz rəqiblərlə qarşılaşırdılar və müharibədən əvvəl belə bir vəziyyət var idi və mütləq qalib gəlməyə çalışırdılar. Torpaqlar, alınandan sonra hər bir idmançı öz qələbəsini qazanmaq istəyirdi. Bu da idmançıların qarşısında böyük bir məsuliyyət qoyurdu. Əlbəttə. Ümumi qələbədən sonra artıq idmançıların görüşü zamanı da ab-hava dəyişdi sanki. Ab-hava dəyişdi, hər şey dəyişdi. Artıq qələbə qazanılmışdı. Artıq rahat yarışmaq olurdu və
daha rahat qələbələr qazanılırdı. Ümumiyyətlə, mən deyərdim ki, bu qələbənin qazanılmasında Azərbaycan idmanının son illərdəki inkişafının böyük rolu oldu. Çünki bu 30 il ərzində, Olimpiya Komitəsinin fəaliyyəti dövründə Azərbaycan idmanı çox inkişaf etdi və Azərbaycan xalqı artıq qələbələrə öyrəşməyə başladı. Hər olimpiyadada bizim idmançılara qalib gələndə bu qələbə sevinci ruh yüksəkliyi yaradırdı. Və hər bir idman qələbəsi ümumi qələbəmizi yaxınlaşdırırdı. İnsanlarda artıq biz qələbə çala bilərik, biz qalib ola bilərik əhval ruhiyyəsi yaradırdı. Hissini yaradırdı. Hissini yaradırdı. Bu baxımdan da bu çox böyük mənəvi dayaq idi. Əlbəttə. Və qələbədən sonra əlbəttə ki, planlar tamam başqadır. Artıq biz bir müzəffər xalq kimi, müzəffər idmançılar kimi bütün yarışlara, belə deyək də, başı ucaq, alnı açıq gedirik. Mən hesab edirəm ki, Azərbaycan xalqının bu böyük qələbəsi Azərbaycan idmanının da böyük qələbəsini təmin edəcək gələcəkdə. Biz buna inanırıq. Çingiz müəllim, yeri gəlmişkən 30 yaşı var artıq Milli Olimpiya Komitəsinin. Bu yubiley münasibəti ilə də mən sizi qəlbimin dərinliyindən, tamaşaçılar adından təbrik etmək istəyirəm. Çox sağ olun. Uzun illərdir sizi tanıyırıq. Hər hansı tədbirlərdə böyük, önəmli, hər zaman sizi görəndə sizdən bir doğmalıq gəlir insana. Sizdən bir istiliyi gəlir insana. Bir varlığınız yetərlidir ki, bunu hiss elətdirirsiniz və bu rahatlığı verə bilirsiniz insana. Bu çox gözəl bir xüsusiyyətdir və mən buna görə sizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, çox sağ olun. Bu yəqin ondan irəli gəlir ki, mən ömrüm boyu öz işimi, mənə tapşırılan vəzifəni layiqincə yerinə yetirməyə çalışmışam və rahatam. Əgər mən hansısa bir işi görürəmsə, mən gələk bunu ən yüksək səviyyədə icra edim. Ya da heç etməyim. Yəni, əgər mən bilirəmsə, bu mənlik deyil, biz belə bir ifadə var. Və yaxud mən bu işin öhdəsindən gələ bilmərəm. Üzün desək, elə bir iş hələ olmayıb ki, öhdəsindən gələ bilmək. Mən o işə baş qoşmuram. Amma mənə tapşırılan hər bir işi mən rahat icra etməyə hazıram və edə bilirəm. Mən hər bir işimdə çalışıram. Çox sadə olun. Özüm haqqımda danışmağım biraz düzgün olmaz, yəqin ki. Amma mən bir şey bilirəm ki, atalar misalı var. Ağac nə qədər bar versə, başı bir o qədər aşağı olar. Əgər sən özündə nəsə hiss edirsənsə, bununla loğvalanmaq lazım deyil. Bunu bir uza vermək lazım deyil. Sən işimi görürsən, sən necə varsansa o cür olmağa çalış və o cür də görünməyə çalış. Bilirsiniz, insanlar hərdən olduğu kimi görünməyə çalışmırlar, olduğundan daha yaxşı görünməyə çalışırlar. Bu isə onların iç yüzünü açır. Bu daha çox onlara mənfi təsir göstərir, daha doğrusu ətrafdakılara ki, bax, bu belə deyil, amma özünü belə göstərməyə çalışır. Ona görə bu əsas sadəlik, səmimilik, məncə, hər şeydən vacib. Mən həmişə gənclərə deyirəm ki, siz bir şey unutmayın. Biz də gənc olmuşuq. Sizin bugün keçdiyiniz yolu biz də, indi yaşlı nəsildə keçir. Bəs balalarınız necə? Sizin yolunuzu davam elətdirənlər var, yoxsa? Sən yatmamışsan, sən necə hazırlatmışsan? Bir kitab yox qabağında, bir dəftər yox qabağında, bir qələm yox. Qələm yox, necə hazırlatmışsan? Bir də telefon var əlində, bir də kompüter var. İndi elə bil ki, gənclər bəlkə də bizə elə gəlir olan həyatı maraqsızdır. Əgər sən şərəfli yol keçmişsənsə, sən şərəf orucunu almışsansa, deməli, həqiqətən sənin keçdiyin yol şərəfli yoldur. Bu dünya sənin, mənim, bizim dünyamızdır. Sizin ətrafınızda
həmişə gənclərdir və o çox gözəl bir haldır. Yəni onların hər biri üçün böyük bir lütfdür ki, onların belə bir alimi, belə bir müəllimi, belə bir pedaqoqu, belə bir aqsaqqalı var. Siz gənclərdən dediniz. Mən həmişə gənclərlə olanda bir misal deyirəm onlara. Daha doğrusu misal da deyil. Həmişə bütün dövrlərdə atalar oğullar problemi olub da, gənclərlə yaşlı nəsin problemi olub. Mən həmişə gənclərə deyirəm ki, siz bir şey unutmayın. Biz də gənc olmuşuq. Sizin bugün keçdiyiniz yolu biz də indi yaşlı nəsillə keçib. Ona görə əgər yaşlı nəsil başa düşür ki, özü keçdiyi yola baxaraq başa düşür ki, sizin bugünkü aktivliyiniz, yaşlı nəsilə qarşı bir qısqanclığınız, yəni gənclər çox vaxt düşünürlər ki, onların qarşısını alırlar, onlara inkişaf etməyə imkan vermirlər və s. və s. Bu elə deyil. Əlbəttə. Bu yaşlı nəslin ancaq sizi qorumaq üçün, siz ehtiyatlı olmaq üçün atdığı addımlardır, sizin qarşınızı almaq üçün deyil. Hər şey dünyada təkrar olunur, hər şey öz dairəsi üzrə gedir. Onun hansısa nüansları yenilənə bilər, texnoloji baxımdan yenilənə bilər. Sən bir əsəri çap makinasında yazırsan və yaxud kompüterdə yazırsan. Dəyişir biraz. Dəyişir. Amma anlam olaraq eyni şey qalır. Amma həmin o yazının mətni, mövzusu eynidir. Düzdür. Doğru bu texnoloji dəyişikliyi ola bilər. Ona görə də gənclər də yaşlıları başa düşməlidirlər. Ən əsasə yaşlılar gənclərə öz gəncliyi prizmasından baxmalıdırlar. Bu yəqin biraz çətindir, amma sizdə çox yaxşı alınır. Yəni, onu dərk eləmək lazımdır. Onu dərk eləmək, əlbəttə ki. Çingiz müəllim, bir alim, bir sadə vətəndaş kimi çox şərəfli bir yol gedirsiniz. Yolunuz hələ də davam eləyir, şükürlər olsun. Daha böyük nailiyyət və uğurlar arzulayırıq. Hər zaman ziyalılarımız bizim başımızın üstündə olsunlar. Bu çox vacib bir amildir. Bəs balalarınız necə? Sizin yolunuzu davam elətdirənlər var, yoxsa? Çünki bundan öncə də biz bayırda danışmışdıq ki, yəni sizin nəslinizin yolunu davam elətdirən bir şəxsiyyətsiniz. Bəli, bəli, mən bayağı da qeyd etdim. Mən çox təəssüf edirəm ki, mənim övladlarım, xüsusilə nəvələrim, mən indi nəvələrlə bir növ məşğulam, mənim yolumu davam etdirmirlər. Çünki maraqlar tamam başqadır, həmin o gənclər məsələsidir. Yəni, onların maraq dairəsi əlbəttə ki, başqadır. Bu da, yenə də mən deyirəm, bu texnologiyalarla asılıdır. Biz hər bir məsələni öyrənmək istəyəndə kitabxanaya gedirdik, kitab oxuyurduq. Gənc nəsil, xüsusilə mənim yeni yetmə nəsil, bir telefonla bütün məsələləri həll edə bilir. Yəni, kitabxanaya və kitablara lüzum yoxdur. Və bu da bunların dünya görüşünü tamam başqa cür formalaşdırır. Yəni, bizim təsəvvürümüzdə olan məsələ onlar üçün tamam başqadır. Dünən, məsələn, səhər ayılıram, görürəm ki, nəvəm ilk bütün gecəni yatmıyor. Hazırlaşır, deməli, seminara hazırlaşır. Və mən, sən yatmamışsan, sən necə hazırlaşmışsan? Bir kitab yox qabağında, bir dəftər yox qabağında, bir rəqələm yox. Rəqələm yox. Necə hazırlaşsan? Bir də telefon var əlində, bir də kompüter var. Vəssalam. Və bu ilə də hazırlaşır və səhər göndərdi müəllimə. Hətta təsəvvür edirsiniz, müəllimə o tapışırığı, verilən tapışırığı WhatsApp-la göndərir. Və müəllimdən cavab alır, qiymətini alır. Elə WhatsApp-la da qiymətini alır. WhatsApp-la da qiymətini alır. Onun üçün zamanı belə bir zamanədir. Ona görə onların mənim belə deyə yolumu davam etdirmək imkanı da əlbəttə yoxdur. Onlar tamam başqa sahədən məşğuldular. Yəni, humanitar sahədən bir az aralıdılar. Bu da təəccüblü deyil yəni.
Aslında dünən də bir verilişə baxırdım. Doğrudan da bu texnologiyalar inkişaf elədikcə bizim günümüzü, bizim yəni davranışımızı çox asanlaşdırdığı halda eyni zamanda həm də sadələşdirir. Çox. Və sanki o mənim yadımda hələ mənim deyək valideynlərim danışırdılar ki, 1950-ci illər, 60-cı illər Bakı, yəni dedilər fantastik bir ab-hava var idi. 70-ci illərdə də başqa idi. 90-lardan təbii ki, biz mən də o dövranı yaşadım, o çətinlikləri. Nə yaxşı ki, o günlər hamısı geridə qaldı. İndi elə bir ki, gənclər bəlkə də bizə elə gəlir olan həyatı maraqsızdır. Və onlar hesab edirlər ki, biz çox maraqsızıq. Tamamilə doğrudur. Onlar elə hesab edirlər. Doğrudan? Əlbəttə elə hesab edirlər. Hətta təkcə maraqsızlıq yox, hətta hərdən mən elə ifadələri eşidirəm. Siz bunu anlaya bilməzsiniz. Hətta sizə də deyirlər. Hətta mənə də deyirlər. Sizə bunu necə deyə bilərlər axı? Mən başa düşürəm, ərk eləyirlər, əzizlərdir, doğmalardır. Amma siz mümkün olacaq və olmayacaq ən böyük mükafatları əldə etmiş eyni zamanda bir şəxsiyyətsiniz. Bilirsiniz, yenə də deyirəm də, bu nəslin təsəvvürüdür. Onlar elə bilirlər ki, ilk dəfə gördükləri şey bu yeni şeydir. Amma əslində o yeni deyil. Yəni biz də elə olmuşuq, hə, vaxtı ki. Biz də elə olmuşuq. Əlbəttə biz də olmuşuq. Müəyyən şeyləri. Çox gözəl bir nəsil yetişir. Amma yeni nəslin də gözəl yetişməyinin səbəbkarları sizin simanızda bizim digər sevilən, sayılan ziyalılarımız. Siz ən layiqli, ən şərəfli adlar artıq sizindir. Şərəf, şöhrət orcanı. Yəni, bu sözlərdən sonra nəyisə söyləməyimə elə bir ehtiyac da yoxdur. Mən sadə bir vətəndaş olaraq sizə öz sevgimi ithaf edə bilərəm, söyləyə bilərəm. Şöhrət və şərəf xalqı üçün ömrünün ən gözəl illərini sərf edən bir insan olaraq, sizin üçün bu mükafatlar nə deməkdir? Bizim üçün anlamı dərindir. Çalışaram, öz fikrimi izah edim, formalaşdırım daha doğrusu. Bu ordenlərdir, dövlət tərəfindən təsis olmuş ordenlərdir və onların adından bəlli olur ki, bu ordenlər kimlərə verilməlidir? Şöhrət ordeni və şərəf ordeni. Bu iki söz, şöhrət və şərəf sözləri Azərbaycanda, xalqın dilində də, bədii ədəbiyyatda da ədəbi dildə çox işlənən sözlər. Və hər bir insan çalışır şöhrət qazansın və şərəfli yol keçsin. Bunun şöhrət qazanmağını və yaxud şərəfli yol keçməyini təsdiq edən nəsə olmalıdır. Məncə bu ordenlarla tərtib, mən özümə qarşıdır mənim, ümumiyyətlə, tərtif olunan insanlarla münasibətdə deyirəm. Bu, onu göstərir ki, əgər sən şərəfli yol keçmişsənsə, sən şərəf ordenini almışsansa, deməli, həqiqətən sənin keçdiyin yol şərəfli yoldur. Sən şöhrət qazana bilmişsənsə, bu ordenini almışsansa, həqiqətən də sən qazandığın şöhrət, yəni, uydurma bir şey deyil. Bu, həqiqi şöhrətdir. Mən bunu bu cür dəyərləndirirəm. Və mən fəxr edirəm ki, yəni, mənim keçdiyim həyat yolu məhz şərəfli həyat yolu olub və həyatda qazandığım da şans şöhrət olub. Biz də çox fəxr edirik ki, siz bizim azərbaycanlımızsınız. Siz Azərbaycan gəncliyi yoluna ömrünüzü sərf etmişsiniz. Yəni, çünki gəncliyə sərf olunan yol və sərmayə ən gözəli və məncə çox böyük savabdır. Yəni, bunu həm elmi dildə də demək olar, həm bir sadə vətəndaş dilində də. Yəni, bu gözəl yola görə mən sizə təşəkkürümü bildirirəm. Bugünkü görüşə görə isə bütün kollektivimiz adından, ekran qarşısında əyləşən tamaşaçılar adından sizə çox dərin minnətdarlığımızı bildiririk ki, təklifimizi qəbul etdiniz və hər zaman olduğu kimi hər şeyin ən doğrusunu bildiyiniz təqdirdə belə çox sadə könüllə gəldiniz və bizim qonağımız oldunuz. Siz sağ olun dəvət etdiyinizə görə.
Teşekkür ederim. Büyük memnuniyetle. Çok sağ olun. Teşekkürler. Eyni zamanda her zaman olduğu kimi Çaykir restoranına da dərin teşekkürlerimiz var. Teşekkürler Çaykir. Hayatta bəzən ən yaxşı səbəblərin mimarı özümüzük. Odur ki, düşüncə gücümüzün yaxşı tərəfindən dünyaya baxaq. Axı bu dünya sənin, mənim, bizim dünyamızdır.